dostlar, bu səfərki məkanımız Cənnət Bağ oldu. Yeni Şəkir rayonu Cənnət Bağında istirahət mərkəzindəyik. Gördüyünüz kimi çox gözəl, hər yer ağaclıq, istirahət edir hər kəs. İndi yavaş-yavaş gedək gəzək, sizə bir-bir danışacağım. Gördüyünüz kimi burada evlər var. Yenə də deyim, bura istirahət mərkəzidir, gözəl, yaşıllı, yenə də şəkil çəkdirmək mümkündür. Gördüyünüz kimi dalımızda dağ var. Dağ havası istəyirsinizsə, gəlib burada dağ havası ala bilərsiniz. Gördüyünüz kimi uşaqlar da var, dostlar yanınızda. Uşaqlar burada əylənirlər, qatırlar, top oynayırlar. Qabaqda sizə karselləri də göstərəcəm, dəmirdən karselləri. Uşaqlar üçün düzəldirlər. Yavaş-yavaş gidək, sonra mən sizə göstərəcəm. İndi dostlar, gördüyünüz kimi burada gözəl qoyun heykəlləri, qatar heykəli, gördüyünüz kimi başqa qatar heykəlləri. Burada qoyunlar diye oxuyurlar. Bəli dostlar, orada da çoban gördüyünüz kimi. Gözəl heykəllər var burada. Gördüyünüz kimi orada şəlalə kimi su atır. Burada isə dəvə heykəllərimiz var gördüyünüz kimi. Göbələk. Bu da köprü. Biz gəlin qabağa gələcək. Gördüyünüz kimi dostlar, burada aləvi istirahat edirlər, ağlayırlar. Burada oturup çay yemek yiyip, burada suya bayılırlar. Mən tövsiyə edərdim ki, siz gəlin burada istirahat edəcəksiniz. Gördüyünüz kimi orada da heykəllərimiz var. Gəlin sizə heykəlləri yanında delfinlər. Mən buranı çox hoşuma gəldim burada. Orada ayı heykəlləri var. Bəli dostlar, bugünün gündəlik bu qədər idi. Birazdan bizi çox yüksəkdir. Oralara da gələcəm. Və tez-tez video qoymaya davam edəcəm.